kara yazılara, bu körpe kuzulara, kuruyan arzulara ağla karanfil ağla. Bu tekrenmiş şirlere, bu arkasız erlere, bu talihsiz nerlere ağla karanfil ağla. Heyri şer üstün geldi, iniltili gün geldi, ağlamalı gün geldi, ağla karanfil ağla. Salam, bu günlər məhzə Xocalı soyqırım haqqında danışacağım. Gəlin başlayaq. Xocalı soyqırımı 1992-ci il fevran 25-26-sına keçən gecə erməni təzavüzçüləri və 366-cı Rus alay qoşununun kömək ilə Xocalı şəhərinə hücum nəticəsində başlamışdır. Burada ermənilər yalancı yüz maskalarını, yiyən qorxarlıqlarını və qorxarlıqlarını və yazılıqlarını ataraq əsil izlərini, yəni qəddarlıqlarını və vəhşiliklərini bildirmişlər. Burada olanları məşhur milli qəhrəman şəhidimiz Singin Mustafayev kadrları alaraq ermənilərin əsil üzünü, vəhşiliklərini bütün dünyaya bildirmişdir. Xocalıda 63 uşaq, 106 qadın, 70 qoca şəhid olmuşdur. 76 uşaq olmaqla 487 İnsan yaralanmışdır. 8 ailə tamamilə məhv edilmişdir. 25 uşaq hər iki valideynindən yetim qalmışdır. 130 uşaq bir valideyni itirmişdir. 1275 insan əsir, 150 insan itkin düşmüşdür.